Çox sevdiyimiz mədhə ustası Namiq Məna gələcək. Bugün Novruz bayramı, bu özəl günü, onda öz tövbəsi var, özəl təbrikləri var. O coşğunu onunla davam elətdiririk. Namiq müəllim, buyursun. Sizi də salamlayırıq. Xoş gördük, bayramımızı təbrik edirik. Xoş gördük. Sağlıq, gözəllik, həmişə ruh yüksəkliyi, geniş, bol ilham arzulayırıq. Amma sizin də bugünkü günlə bağlı, əlbəttə kifayət qədər təəssüratlarınız var. Minnətdaram sizə. Mən də xalqımızın Novruz bayramını təbrik edirəm. Təbii ki, bura gəlib sizin verilişə qatılanda bayram üstünə bir bayram da gəlir. Sizin əməkdaşların güləri siması, sizin güləri simanız insanı daha da ovqatını gözəlləşdirir. Verilişimizə uzun ömürlü yarışılırıq. Bayramımız mübarək olsun. Mənim də təbii ki, uşaqlı hafizəmə həkk olunub. Bu, daha bunun keçmişə nəzər yetirsək, o vaxtı boxçalar sallanırdı bacalardan, damlardan, belə deyək. Və onların Novruz atributları olaraq şəkərbura, paxlava, şor qoğalı, qaz fındıq, bəli, kösa kesəl personalları idi. Və təbii ki, bizim yaş dövrümüzə gəlib çatanda tonqallarla hafizəmizə həkk olunub yaddaşımıza. Mənim yaddan çıxartmağınız var mı bir bayramınız? Düzdür, bayramlar hamısının öz naxışı var, öz izi var, amma bayramlar hamısı hərdən bir yadda qalanı olur xüsusi. Bəli, hamısı mənim yadımdadır. Özə tələsirdik, hələ orta məktəbdə təhsil alarkən çox tələsirdik ki, görəsən, bayram hasan gələcək, bayram axşamı hasan yetişəcək. O yeni yetimə yaşlarımızda yığışırdıq tonqal ətrafına. Və təbii ki, orada incəsənət xadimləri də olurdu tonqal ətrafında. Yeni yetimə çağlarında biz də bədaətən şeirlər bədiyələşirdik, görürsən, tərəf müqavirlərimizdən. Və ən ümidəsi mənim üçün odur ki, inşallah gələn bayramı Allah qoysa, işğal altında olan torpaqlarımızda keçirdik. Zəngəzurda, Qarabağda, Göyçədə inşallah qələbəni qeyd edək, bayramı qeyd edək orada. Ay, nə gözəl, bütün bu diləklərə biz də qoşuluruq. Ümumiyyətlə, bu Novruz bayramının tarixi nə vaxtdan başlayır? Bu barədə kifayət qədər bizim tədqiqatçılarımız iş aparıblar. Amma mənə elə gəlir ki, elə siz də razılaşarsınız ki, bu bayram ümumiyyətlə tarixi insanlığın yaşı qədərdir. İnsanlıq nə vaxtdan başlayırsa, bu bayram da bizim üçün var. Biz olan və olmayan əsrlərdə də inşallah çox gözəl, yüksək səviyyədə davam edəcək. Təbii ki, gözəl xüsusiyyətləri var. Bu bayramın gözəl xüsusiyyətləri var. Bax, o gözəl xüsusiyyətlərdən birini də mən sizlə yoxlayacağım. Baxaq, görək, bax, bayaq bir ikisini udmuşam. İndi görək, Namiq müəllim, siz udacaqsınız, yoxsa mən? Sən udmaq istəyirsənsə, bayram günü mən qəlbə dəyməyim sənə. Mən, yox, mən udmaq istəmirəm. Gəl, reallığa baxaq, görək, kim udacaq? Siz də düşünürsünüz, Namiq müəllim udacaq, yoxsa keçək? Ümumiyyətlə, neyək, bəlkə iki komanda yaradaq, necə bilirsiniz, hə? Onu oynatmaq. Amma bunu bir uzmaq tərəfdə var. Olub belə ehtiyat edirsən. Allah! Soxdum başımı yerə, çöndürdüm məni. Sən o başı ilə nə işin var? Gəl Kosa, gəl Kosa, gəl Namiq müəllim utdu. Dedim, bəlkə onun texnologiyası var, ona yerə başlığı qatdım. Yaxşı, Namiq müəllim. Nə deyir bu mikrofon? Deyir ki, bugünün şəklin söz şəklində. Mən gözüm üstə, həmən məni Elnur Azadoğlu müşahidə edəcək. Bütün bizə sənət ustalarını salamlayıram burada, gözəl sənətkarlarımız. Fəsli baharımız bizim, daha da gözəlləşir diyarımız bizim. Hər gələndə fəsli baharımız bizim, daha da gözəlləşir diyarımız bizim. Nəzərimizin mükəmməldir çəkilişi, sünkardır zəhnəmizin görünüşü. Səyyarə xanımın gözəl verilişi, kömür dünyamız iftiharımız. Gözəlləşir diyarımız bizim, hər gələn nəfəsli baharımız bizim.
başladı baharımız bizim. Daha da güzelleşir diyarımız bizim. Eşk olsun Azərbaycanımıza. Dəstən dərin alqış diyar. Çox sağ olun. Çox sağ olun Amit müəllim. Az keçər. Bu da dirir, bu da bilir, bu da bilir. Ha, bəli. Ay, sağ ol. Ayrılmaq istəmirəm.